Salam mühendisler, Meduza atraksiyonudur. Problemlerimiz var idi. Motor söküldü, kontrol edildi, bəzi detallar düzeltildi, zayıf hissələr çıxarıldı, yeniden işlenildi. Burada nə baş verib? Burada kabellər kəsilib, burada kabellər kəsilib. Sonra bu pləkanın altında gizli kabel kəsintisini aşkarladıq. Sonra atraksiyonumuz Mitsubishi'dir. Mitsubishi PS-lə yığılıb. 2 dənə mikro invertorimizdir. Görürsünüz. İndi hal-hazırda aşkarladıq ki, deməli kimsə burada qısa qapanma ilə deməli atraksiyona başqa bir müdaxilə olunub. Həmin müdaxilə zamanı deməli Y20 registri yanıb. İndi hal-hazırda onu təmir edib, işə buraxacaq. Hə, bu da təmirimizin son nəticəsi. Diqqətli sizə təşəkkür edirəm uşaqlar. Deməli, nə etdik? PLC-mizdə yanan relev var idi, onu dəyişdik. Sistemi yığdıq. Və motoru təmir etdik. Sonra yağını dəyişdik. Sensorları analiz elədik. Qırılmış kabelləri qaytardıq və sonunda karoserimiz, Meduza karoserimiz müştəriyə təhvil verildi.